Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın teatr və kino aktrisası, dublaj ustası Yelena Shulman faciəvi şəkildə ölüb. Ox24.com haber verir ki, bədbaxt hadisə Sankt-Peterburqda baş verib. Belə ki, 53 yaşlı aktrisa dayanacağa yaxınlaşan trolleybusun yoluna çıxıb və nəqliyyat vasitəsinin altında qalıb. Qeyd edək ki, sənətçi 600-dən çox layihədə rol alıb.